eşitdi tarixində ilk dəfə olaraq deməli, müsəlman bölgələrini təmsil edən şəxs eşitlərinin politbüro üzvlüyünə seçilmişdi və eşitlər dövlətinin baş nazirinin müavini vəzifəsində təyin olmuşdur. Yəni, eşitlərdə bilirsiniz, 15 respublika mövcud idi və o respublikaların aralarında heç də az müsəlman ölkələri yox idi. Yəni, Türkmenistan, Qırğızistan, Qazaxıstan, Özbəkistan, Tacikistan və Rusiyanın özünün daxilində bir çox bölgələr var idi. Tatarstan, Başqaqstan və s. ilaxıq. Amma belə bir möhtəşəm bir qüdrətli bir imperiyanın dünyaya o vaxtı meydan oxuyan bir imperiyanın ən yüksək zirvələrinə yalnız həmin o respublikalardan, o təmsil etdiyi respublikalardan yalnız Heydər Əliyev şəxsiyyəti məsələt görmüşdür və o zirvəyə yerləmişdir. Mən hətta onu demək istəyirəm ki, Heydər Əliyev şəxsiyyəti o dövrdə yəqin ki, həmin dövrdə yaşayan insanlar yaxşı xatırlayır. Hətta eşlərinin rəhbərləri dəyişəndə, bilirsiniz ki, Brejnev vəfat edəndən sonra bir neçə rəhbər dəyişildi və qısa müddət ərzində Andropov, Çerniyenka və onlar dünyasını dəyişdiyi anda həmişə ictimai siyasi mühitdə Heydər Əliyev adı anlanırdı ki, yəni Heydər Əliyev namizəd görülürdü ki, eşkəri dövlətinin başçısına. Yəni o dövrü yaşayan müəllimlərimiz yəqin xatırlayır. Və Vahid Mustafazadən Heydər Əliyev haqqında bir çox filmləri olub, yəqin onlara baxmışsınız. O filmlərin birində Qarbaçov müsahibə verir və o Qarbaçov müsahibələrin birində Şəmini etiraf edir ki, mən seçilməmişdən əvvəl bu politbüroda ki, o hakimiyyət uğrunda ciddi mübarizə gedirdi. Birinci katib uğrunda, baş katib uğrunda olan general sekretar Sıqqarda Beşiz başkası var idi. Yəni, Beşiz dövlətinin başçısı. Və Qarbaçov Şəmini qərdən etiraf elədi ki, həmin deməli, mübarizə zamanı mən özümə Heydər Əliyev rəqib edirdim. Mən ciddi rəqib edirdim və məhz o andan Qarbaçovun Heydər Əliyev qarşı belə deyək, o qısqanc münasibəti əmələ gəldi və Qarbaçov o hakimiyyətə gələndən sonra, prezident seçiləndən sonra Heydər Əliyevi belə deyək, hədəf edir. Yəni ki, ona qarşı çox sadəcə təzyiqlər etdi, təzyiqlərə məruz qoydu. Hətta iş o yerə çatdı ki, Heydər Əliyev kimi belə bir səhət baxımının mülkən bir insanı infarkt səviyyəsinə çatdırdı, bu xəstəxanada yapası oldu və o dərəcəyi çatdırdı ki, Heydər Əliyev şəxsiyyəti bütün dərslərdən istifadə edirdi. Qarbaçov yəni buna o görə edirdi ki, o Heydər Əliyev şəxsiyyəti özünə rəqib bildirdi, yəni həmin o hakimiyyət olduğundan bahsedir. Mən hesab edirəm ki, Azərbaycanın istəmirəm qısa danışın, yəni Heydər Əliyev bir şəxsiyyətdir ki, o onun barəsində bir tərəfdən qısa danışmaq, o hörmətsizlik əlamət olmaz. Günah olar, digər tərəfdən də nə qədər çalışsaq da qısa danışmaq mümkün deyil, yəni o qədər zəngin bir şəxsiyyətdir Heydər Əliyev. Heydər Əliyev, mən hesab edirəm ki, Azərbaycan tarixinin bir tapınçısıdır, bir düşünətlidir, bir uğurdur. Niyə? Ona görə ki, bax fikir verir. Yenə də mən o çoxlu araçlara verəsəm, onun yaxşı nəsib daha yaxşı müşahidə edib görür. Bakı şəhəri, ikinci dünya müharibəsi zamanı dünyaya yalnız neft baxımını tanıdıldı. Nəyə görə? Ona görə ki, ikinci dünya müharibəsi o tanklardır, şanalıqlardır, vəsait, texnikalardır. Hamısı o Azərbaycan nefti ilə qidalanırdı. Və o vaxt ikinci Grozny-dan belə bir açılmışdı. Orada da Azərbaycan nefti ötürülürdü olar, oradan da cəhdiyə göndərildi. Amma Azərbaycanın paytaxtı və Bakı şəhəri sənaye baxımından sənaye şəhəridir. Yalnız Heydər Əliyev baxdı. Yəni,
Heydər Əliyev baxdığı o hakimiyyətə gəldiyi anla Azərbaycanda o qədər şanər obyektləri sildi, yəni istehsal gücləndirdi. Zavodlara sahib olmadı. Yəni, məhz bir misal gətirin. O vaxtı belə bir eşikleri hükümətli qərar qabul etdi ki, eşikleri də deməli, Mitsubishi Yaponiya zavodu ilə müqabilə bağlansın və eşikleri də bir konserve zavodu seçsin. Və həm o konserve zavodunun hansı respublika silməsi olunda eşikleri də bu ayda başladı. Yəni, eşikleri dövrü üçün Yaponiya texnologiyası eşikleri gətirmək o böyük bir hadisə idi. O dövrü yaşayan insanlar hatırlayır ki, mağazalarda belə deyək, cəngin bir asasinin yoxdurdu, texnologiya, texnika baxımına. Ona görə elə bir ölkələrin texnologiyasını eşikləri gətirmək böyük hadisə idi. Və digər tərəfdən orada böyük sərmayə məsələsi var idi. Və həmin o konteynerlər zavodunun hansı respublikada tikilməsi uğrunda mübarizə başlandı. Belə söhbətlər gəlir ki, hətta ən qədər təhlillər oldu Sovet hökumətinə, Özbəkistan tərəfindən, başqa-başqa, Qazaxıstan tərəfindən, Ukrayna tərəfindən ki, məhz o konteynerlər zavodu həmin o respublikada tikilir. Amma nəticədə eşlərinin yeganə və ilk konteyner zavodu artıq Bakıda tikilir. Yəni, onu Heydər Əliyev gətirdi buna, həmin misalda. Azərbaycanda siz bilin ki, radio zavodu olur. Azərbaycan radio istehsalı, televizor istehsalı. Azərbaycanda Gəncədə ilk ekstrem məkanda ilk zavodlardan biri kalkulyator zavodu. Mən orada hatırlayacağım. Deməli, kalkulyatorla qədər peyda olmadı, satışa sahilanda. İndi kalkulyator heç bir fikir verilmir, adi bir texniki bir alət davranmış arkadaşlar. Amma o dövrdə tədəb davranmış. Təsəvvür edin, Azərbaycan magnitofon, televizor, radio qurğuları və kalkulyatorla istehsalına başladı. Və həmin o istehsal sahələr Heydər Əliyev şəxsiyyəti hesabına baş verirdi. Yəni, onun nüfuzu, onun o inatkarlığı, onun o gedib o hükmətdən o məsələni müsbətlə doğru həll etmə bazarlığı və s. Yəni, Azərbaycanın iqtisadiyyatına o qədər istehsal məsələləri gətirdi Heydər Əliyev şəxsiyyəti. Çox insanlar işləri bağlanda Sumqayıtı ölüm bir şəhər kimi adlandırdılar və kəndin ateşini tutdular ki, Sumqayıtda sistemə ölüm bir şəhərdir. Bu qədər istehsal məsələləri mümkün deyil olsun bir şəhərdir. Bu olmaz. Amma iqtisadçılar və dövlət idarəçiləri, ümumiyyətlə makro-iqtisadi anlayışı olan insanlar başa düşür ki, o Sumqayıt şəhəri bəlkə Azərbaycanın bu ağır keçid dövründə, o müstəqil dövrə oldu, birdən dəyişikləri sıkıntılar uğradı, biz nədən başlamalıyız, sıfırdan. Həmin anda bəlkə Sumqayıt hesabına Azərbaycan öz mövqeyində dayanırdı dünyə, ona görə orada olan istehsal qüvvələr, orada olan zavod, fabriklər, avadanlıqlar Azərbaycanın bir 50-30 il yaşandı. Mən Qaradağ rayonunda misal gətirəmələrim. Qaradağ rayonu dərin özürlər zavodu. Onu da Heydər Əliyev şəxsiyyəti işdirib, Azərbaycana qəbş etdirib. Mən isə bir məsələnin nəzərini çatdırım ki, o zavod rekonstruksiya olunanda Heydər Əliyev adlı müstəqil Azərbaycanda bu zavodun ikinci dəfə açılışın həyata keçirəndə, deməli, Avropadan gələn mütəxəssislər deyirlər ki, əslində deyil bu Azərbaycan xəritədə Azərbaycan balaca bir ölkədir. Ona deyirlər ki, əslində bu balaca ölkənin zavodu deyil. Yəni, o ağır konstruksiyalı bir zavoddur. Böyük, deməli, dənizdə o şəhətlərin, kontinental şəhətlərin o istismarı üçün böyük qurğular istehsal gücünə malikdir. Və ona deyirlər, balaca bir respublikanın bu kişi deyil bu zavodun dikilməsi, istifadə edilməsi. Amma eşliklərin vaxtı məhz o Heydər Əliyev şəxsiyyətin uzaq görənliyi ona ibarət olur ki, o zavodu gətirdi məhz Azərbaycanda istəyirdi. Və
yenə də o zavod bizə bağlı Azərbaycanın qaldı və ola bilsin ki, burada əyləşənlərin hamısını yaxın olan bu məqdəbalar hələ zavoddan da indiyə qədər faydalanır. Elin əli şəxsiyyəti maskeliyə gedərdir, Təhlil Atalasyan. Mən burada komsomolda fəallardan edim və işləyirdim işləri. Mənim yanımdadır, indi Maşva səfərinin təyinatından əlavə bir şey qeyd edeyim. Mənim yanımdadır, Heydər Əliyev başqa nəmaliyyətləri, yaddaş bir istədiyim. SSR-nin başçısı Brejnevi şərt etdilər, üç dəfə Azərbaycanına gətirdim. Yox, iki dəfə dəqiqdir dedim, amma üç dəfə gətirdim. Deməli, mənim yanımdadır, mən onu konsolidim, bütün konsolid təşkilatlarına belə bir tapşırıqlar gəlmişdir ki, zəni izbəyəcənin qarşılanmasına bütün ictimaiyyət cəlb edilmişdir. Stadionda döyüm təntənəli bir tədbir getirildi. Çox yüksək səviyyəli bir tədbir. Mən istəyirəm də deməkdirəm ki, haq-hazının sözündə işçiləri şəriyyəsində, yəni o boyda dövlətlər başçıları, bax, elə indirin özündədir. Hansı bir dövlətlə gətirmək çox çətindir. Yəni ki, xüsusilə də işçiləri baxdı, dövlət başçısını Azərbaycana gətirmək, o böyük bir nariyyət idi, o böyük bir hörmət, diqqət məsələsi idi. Heydər Əliyev şəxsiyyətinə təhlükə olsunmasında tüm Azərbaycan. Heydər Əliyev Maskeliyə təyinat alanda o indiki Milli Məclis o vaxt Ali Sovet binasında belə deyək, o vidalaşmadı, sağlamlaşdı ictimaiyyətlə ki, Maskeliyə təyinat alır və mən Atatürk yanındadır. Həmin an onun gözlərindən yaş gəldi və dedi ki, mən sizi qoyub gedirəm, çox narahatam və s. yıllardır, amma qarşıdan oradan da Azərbaycana o hörmətini, o diqqətini həyata keçirin. Və mən sizə bir məsələni də nəzərinizə çatdırım. Hal-hazırın özündə Rusiyada, o dövrdə yaşayan, o dövrdə Heydər Əliyev şəxsiyyəti ilə və hökumətdə pozisiyonda çalışan adamlar və dillər nümayiş etdirilərkən, elə hansı ki, belə deyək, bir mənalı olan ictimai siyasi mümkün Azərbaycan qarşılanması da yoxdur. Baxmayaraq buna, Heydər Əliyevin o baş nazirin müharibin təyin olunan anla onun aktiv fəaliyyətini ola işıqlandırmaq məsuliyyətindədir. Yəni, ola qeyd edir ki, Heydər Əliyev gələn kimi kabinetdə də əyləşmədi. O, bütün buna, kurat elədi, əsas sahə, ikinci nəqliyyat sahəsi idi. Baş nazir müharibin başqasında Rüsulun müharibin. Və o, ən ağlı sahələri, o Baykal Amur Məncistral sahəsi tərəfləri seçdi və dedi ki, orada mən bilirəm, çoxlu problemlər var. Və bir filmlə mən baxmışam Rusiyada, orada mənə yerli sakinlərimə soruşurlar ki, sizin bu yazıca gəlir yaşlı nəsillərə BAM məsələsi var idi, Dresin baxdı. O yaşlı nəsildən soruşurlar ki, orada yaşayanlarına soruşurlar ki, sizin burada yaşayışınız neyiz, amma bu yollar saldırılır, dəmir yolu çəkildir və s. Mənim üçün çox belə xoş gəlirdi ki, həmin dilində adi sakinlər, o dilini düzürk namazı bazan restoranları çəkməyib, yaxud bizim insanlar sual edin ki, deyək bizə nəsə xoş gəlmək üçün deyirlər. Onlar deyirlər ki, bizimlə burada bir baş nazirə müharibim var idi, Heydər Əliyev. O deyil, gəlirdi, tezdir. Gəlirdi və bir-bir gəlirdi, soruşurdu, nəyə ehtiyacımız var, ev, şərait, yol, vəsait, infrastruktur. Yəni, o orada ad qoymuşdur. İndi harcə o dilində göstərdiniz. Deməli, orada bir təsadüfən Karbaş ərazisinə keçəndə Heydər Əliyev görür, orada şax da var. O yer altında şax görür. Nədənlər, köm nədənləri. Heydər Əliyev deyir ki, mən baxmaqdım ora. Buna deyirlər ki, ora olmaqda təhlükəlidir və s. dilabıdır. Sizə məsləhət görülür, amma buna baxmayaraq o həmin məyələnə düşür və qaqsanı tadır başına. O deyir, göstərirlər, üstlər dağılır, tər də dökülür üzündən, amma buna baxmayaraq o gedib baxmaq istəyirdik ki, orada görəsindən baş verir, o işlər nə edir, deyir ya, bir tədafiə bir insandır, cəsarətli bir insandır.
sənədə olmağını mən digər hadiyyələrdə təşkilləmək istəyirəm. Bu barədə mən çox danışmışam. 20 yanvar hadisələri olanda, deməli, şüphelisiz ki, o vaxtı əslində hamı bilirdi ki, bu cinayət olmaz. Yəni, kanunları, əsgərləri, sən görürsən, bir cəhalinin üstünə 600 neçə nəfər birləşmiş statistikə belə getdi. Bir cəhali heç nədən belə deyil, qurban getdi. Halan yoldu, amma fakt bundan ibarətdir ki, bunlar həmin işçili dövlətinin vətəndaşı idi. Yəni, bunu bozuyur, etmək lazım deyil. Amma bunu hamı bilsə belə, bir nəfər biz üstündən tapılmalı ki, sıxın deyicim ki, bəs qardaş yox, dövlət başlıysan, bunu düzələməmişsən, bunu belə eləməmişsən, bunu belə eləmək lazım. Və mən burada maksimali edin, biz orada dəvət olundum, bizim indiki səhvəli keçmiş nümayəndəyimizin qarşısında, biz də Heydər Əliyev gəldi, orada şişirəcək, biz gəldi yorun, doğrudan da Heydər Əliyev gəldi və o mikrofonu götürən kimi dedi ki, qardaş yox, çərdəşir qəstubliyyə, on qəstubliyyə. Yəni ki, mən hesab edirəm ki, eskikləri dövlətinin hakimiyyətində olasın, vəzifələrdə olasın, həmin dövlətin ərasında yaşayarsan, Heydər Əliyev dövlətində zamanı şəxs olasın, Moskvada yaşayarsan və bu cür təqiblərə baxmayaraq, hansı bir o vaxt Heydər Əliyev kəhs etmək qarşı qarşı verir və hətta birilər bir Heydər Əliyev dedi ki, mən bir bilirdim ki, özüm çox tanım edirmişim deyəm, mən bilirdim ki, mənə ağzından götürmək istəyirlər. Onu qəşəng bildirdim, qarşı mənə ağzından götürmək istəyir. Yəni, buna baxmayaraq, Heydər Əliyev şəxsiyyəti bu cür cəsarətdə bir çıxış edir. Özü orada birisi reportörlərdə də var, o da onu kamerasıdır. Yəni, bu Heydər Əliyevin cəsarəti adımlarısı olmuyor. Mən növbəndi bir cəsarəti adımım mən Bakı üçün, Bakı üçün salamda misal gətirmək istəyirəm. O sürət senin partiləri olanda, qiyam məsələsi olanda, deməli, Heydər Əliyevə təcrüblər olurdu ki, bəs siz güzəşdə gedin. Güzəşdə gedin, bu adamı baş nazir məsələ ilədir. Heydər Əliyev dedi ki, yox, mən gedib bu adamdan danışmalıyım. Buna dedi ki, gelməyin, o üzrəsindən dəstəşir var, şubatlı dəstəşir var, bura belə deyin, məsələ, yox, mən gedib onunla danışmaq istəyirəm. Görün, bu nə işdir? Deməli, Heydər Əliyev öz keçmiş müdürünün şəxsiyyətini üzrəsindən oha, sürət şeyin falan. Bunun hamısını qoyan kənara, öz o belə deyək, üstünlüyün hər bir sahibi qoyan kənara öz əyağına gedər, gəncəyə, sürət şeyin ünvanına və gələb çıxanın qarşısına deyək ki, sən nə işdir? Mən sizə bir məsələ diqqətinizə çatdırım. Deməli, Ukraynada bir sistem qanunsa hadisələr baş verir. Bu yaxınlarda Rusiya kanalına bir film getdi Ukrayna haqqında. Rusiyanın da Komünist Partiyasının orta siyasi partiyaları var. Siyasi partiyası, Komünist Partiya olan siyasi partiyanın rəhbəri Gennadi Zyuganov o filmdə müsahibə verildi. O da Ukraynanı deməli şərh edərkən Azərbaycan misal gətirdi. Dedi ki, deməli, Poroshenko imtinal ilhamından dedi ki, mən heç kimi saymıram. Mən onların əyanlarını verməliyəm. Bunlar nə bilim, dəhbərin əyanına, Paris dəhbərin əyanına və sərə baxıb. Mən onları mərk edəcəm, onları belə edəcəm, belə edəcəm. Yəni, mən dövlət basıqım və sərə baxıb. Ona görə Ukrayna hal-hazırlı qurumdadır. Amma görün, Gennadi Zyuganov nədir həmçinlik? O deyir ki, əslində deyir, Azərbaycanda da belə hadisə olmuşdur. Yəni, o vaxtı dövrdə vətəndaş müharibəsi və s. qiyamçılar, bir çox bölgələrimizdə. Amma, Heydər Əliyev şəxsiyyəti, baxmayaraq, o daha belə bir tanımlı şəxsiyyət, nəyindir, Ukrayna prezidenti Poroshenko, Heydər Əliyev şəxsiyyəti öz belə deyək, o nüfusunu böyük şəxsiyyət olduğunu kənara qoyaraq, getdi sürət Seynumun və qiyamçıların əyanına. Bunu ona görə etdi ki, o Azərbaycan
dövlətinin gələcəyinə görə ki, vaxtında bu işin qarşısını alsın. Və gəldi, yəni, asablar kimi baxmayan ki, əslində, əks məndə olmalı idi, onlar gəlməli idi bunun mənə. Amma bunun vaxtında hər şey atdı kənara, böyülü yerləri getdi və bununla Azərbaycanın tarihi belə deyə həll olundu. Amma mən Ukrayna bu həllini tapdı, deyə görə, operasyon keçirməyən bir yerləşdər, orada bir riski səsəni sayıdı, onu tabi edir. Qarşıqlıma daha da ciddətləşir. Yəni, mən demək istəyirəm ki, Heydər Əliyev cəsarətli şəxsiyyətidir. Digər tərəfdən də o vaxtında güzəşlik gedə bilən bir şəxsiyyətidir. Yəni, o bilirdi ki, əgər bu Azərbaycanın gələcəkdə xeyrinə olacaqsa, o güzəşlik getməyə bazaran şəxsiyyətidir. Xadırlıysa, Heydər Əliyev belə bir ifadə də şəhətmişdir ki, mən ömrümün qalan hissəsini Azərbaycana həsr edəcəm. Əslində, belə deyək, ola düşündüyündən biz o dövrdə düşünmürdük, Heydər Əliyev bununla nə demişdi. Amma indi, biz onu başa düşməliyik. Başa düşməliyə. Siz yalnızca uşa neft kontraktları imzalandı və həmin o neft kontraktların imzalanması bu bizim şahidlərimizə bunun için heç də hasat başa gəlmədi. Mən yeri gəlmişkən, hörmətli şahidlərimizə bir şeydir. Nigeriya adlı belə bir dövlət var. Nigeriyada Azərbaycandan 7 dəfə çox neft satılır. 7 dəfə çox neft satılır. Amma Nigeriyanın əhalisinin 85% yoxsul dərəcədədir. Yəni Nigeriyada hal-hazırda terrorizm başlanıb gedir, provinsiyada. Venezuela eyni mənzərədir. Venezuela Azərbaycandan 12 dəfə çox neft satılır dünya pazarında. Amma Venezuelanın hal-hazırda qurulu gözləmir. İndi mən nəyə demək istəyirəm? Azərbaycanın satdığı neftin bugünkü gündə dünya pazarında qiyməti 68 dollar barel. Yəni düşük neftin qiyməti. Biz əgər bilirsizsə, keçən il biz onu 80 dollardan aşağı satmıyıq. Amma baxın görün ki, o bu fərq, ciddi fərq dünya pazarında Azərbaycanın birinci iqtisadiyyatında təsirini göstərir mi? O göstərmir, niyə? Ona görə ki, bugünkü gündə düşün, hörmətli prezidentimiz cənab İlham Əliyevin apardığı siyasət əslində Heydər Əliyev siyasətinin davamıdır. Yalnızca bu sənə çıxışının əvvəldə deyilmədim ki, biz neftə görə tanınırdıq həmişə. Amma Heydər Əliyev deyilmədi. Çoxlu iqtisadi sənaye obyektləri istəyir. Bax, bu gündə İlham Əliyev demiyorlar hər çıxışında qeyd edir ki, biz deyilik neft sahəsini inkişaf etdirməliyik. Yəni, biz neft hesabına yaşaya bilməliyik. Neft tutara bilər, neftin qiyməti düşə bilər. Mən sizə bir prognozlardan da danışım. Ola bilsin ki, 30 ildən sonra neft ehtiyac olmaz. Bəlkə 50 ildən sonra prognozlar belə edilir. Tutaq ki, gün avtomobil istehsalçıları artıq toplaşıyan deməli, avtomobilləri düşünürlər və var. İstehsalda avtomobillər var. Kütləvi şəkildə olmasa belə. Yəni, gələcək enerji daşıyıcısı kimi neftin üzərində qurulmuş. Bütün dünyada bilir. Niyə görə resurslar tükənir? İndi dünya globalistlər fikirləşir. Neyə niyə? Çıxışı onlar da var. Belə bir şəraitdə 400 nisəyə qabağa baxır. Yəni, biz iqtisadiyyatımızı inkişaf etdiririk, gelin neft sahəsini ki, biz neftin üzərində iqtisadiyyatımızı qurmuşuz. Mən bununla bağlı nə demək istəyirəm? İndi təsəvvür edin, biz indi başa düşürük ki, Heydər Əliyev o vaxtı nə demək istəyirmiş? Yəni, Azərbaycanın o vaxtı niyə kontraktları imzaladığı dövrdə, bilin, çox sadə təhlüklərə məruz qalır. Bir çox dövlətlər Azərbaycanın o niyə kontraktını imzalamasını əlinə çıxırdı. Azərbaycanda terrorlar vətəndaş müharibəsi təşkil edən qurumlar var idi, qüvvələr var. Onu niyə görə edirlər? Onu ona görə edirlər ki, hər kəs deyil Azərbaycandan 17 kontraktından pay qopaqsın. Və nəticə nə oldu? Nəticə nə oldu? Niyə kontraktlar imzalandı? Və görə Heydər Əliyev o vaxtı niyə? Heydər Əliyev o vaxtı Azərbaycana həmin niyə kontraktlarına o dövlətlər cəlb etmişdir. Hansı var? Son gecik illərdə və bugünkü günə qədər dünyanın siyasətini həll edən dövlətlər. Yəni, bu bir növ
üz üstüne Heydar Əli Şəhbəli bütün onları təhliyə saldı. Yəni, əgərləri Böyük Britaniya, ABŞ, Rusiya, məsələn, Lukor, Miti, Amorda və s. əgər o Statoil buna pul qoyulsa, bu ölkənin sabit olmasında maraqlı olur mu? Təbii ki, maraqlı olur. Əgər o pul qoymasa bura, onun heç bu ölkə lazımdır buna, düzdürmü? Yəni, bax, bu baxımdan biz neçə icraları sabitliyimizi təmin etdik. Ona görə, mən necə deyirəm ki, elə bir şəxsiyyəti, elə bir fenomenal bir şəxsiyyətidir ki, o gələcəyi görən bir şəxsiyyətdir. Onunla da onun o fenomenallığı özünü bürüzə verir. Mən bu tədbiri təşkil edən bütün yoldaşlara, bütün müəllimlərə, təşkilatçımıza, şahidlərimizə, səmin üzərindən təşəkkürümü bildirirəm və yenə də deyilməmək istəyirəm ki, əslində Heydər Əliyevin bir şəxsiyyətdir ki, onun şəxsiyyəti bir tədbirə çalışmaz, onu anlamaya düşür. Yəni, istəyirsə də sizin mən nə qədər çox danışmaq istəyərəm Heydər Əliyev haqqında, amma mən başa düşürəm ki, auditoriyanın yorğunluğu həmin edəm. Amma mən yenə deyəmişdirəm ki, bizim əslində bütün fəaliyyətimiz, gündəlik fəaliyyətimiz, təkcə bu tədbirdən ibarət fəaliyyətimiz deyil, gündəlik fəaliyyətimiz ona yönəlir ki, biz Heydər Əli ideyaların daşıyırıq hər bir sahədə bizə düşən fəaliyyətimiz təhsil sahəsidir, təhsil sahəsidir. Birinci gündə mühtərəm İmam Əliyev cənabları Heydər Əli siyasını uğurla davam edir. Ola bilsin ki, bunu etiraf etmək lazımdır. Kimsə haradasa söz manına nəyəcə deyilir. Ola bilsin. Amma mən sizə səmimi deyirəm. Mən bəyənirəm siyasəti. Niyə? Ona görə ki, bax, çevirin. Azərbaycanda nə baş verirsə, onun bir komandiri bir məktəbdə oturur. Tutam ki, Azərbaycanda hər tərəfdə inkişaf edir. İstər müştəriyə, istər yol infrastrukturu, istər səniyyə, istər təhsil, istər idman və s. ilahıdır. Baxın, Avropa oyunlarının, ilk Avropa oyunlarının məhz Azərbaycanda keçirilməsi. Siz bir şey, deməli, nəzərinizdən keçirin. Bax, mütbələsi. O da istərdir Avropa oyunları Azərbaycanda keçsin və indi anti-sərdəqat kampaniyası aparır. Müxtəlif səhvəri informasiya verir. Azərbaycan dövləti məhz Avropa oyunlarında 860 milyon dolar pul sayıb. Məhz Avropa oyunlarında. Amma mən sizə bir söz deyim. O Azərbaycan dövlətinin 860 milyon dolar xərclədiyi pulun hamısı Azərbaycanda qalır. Yəni, bütün infrastruktur, yollar, idman obyektləri, stadion, su sarayı, belabret, otellər, bunlar hamısı Azərbaycana qalır. Və digər tərəfdən, məqsədi məsələn də nəzərdə tutulur. Əgər uçaqçılar hesablama aparsalar, bunlar baxarlar, görərlər ki, bu rentabel edilir bir layihə. Yəni, bu layihə Azərbaycana o pulları qaytaracaq. Birincisi, o obyektlərin istifadəsi, istismarı gələcək mümkünsünüz. Məsələn, su modusu dikən Alman mütəxəssisləri dedilər ki, həmin su modusu 70 illik için, 70 illik için. Yəni 70 il o istifadədə olacaq. Siz hesablama aparsanız görərsiniz ki, o haqsa 15 ilə o bizim pullarımızı qatırmaq. Üstəlik Azərbaycan iqtisadiyyatına pul gətirir. Bu bir. İkinci məsələ. Baxın, biz məktəbimizə çoxsaylı tədbirlər keçirdik. Mən bir komandirə gətirirəm bu söhbətlərini. Və bir tədbir keçirərkən elə tədbirlərə əlatırıq ki, ilk baxışdan bəzilərinin belə deyək, sualı yalan edər ki, bu tədbirin təhsilə nadiyyəti var. Məsələn, necə ki, o iqtisadiyyatlar da aparırlar, o
Avrupa ile telefonları ürünürken Türk patentler kaybolur, kalıp Avrupa halindeyiz. Ama ben onu demektedir ki, bugünler değil, mektebi tanıtmalıyız. Tanıtmalıyız, başka aracımız yok. Nedir ki Azerbaycan, dünya arenasında özünü tanıtmalıdır. 210'a yakın dövlət var dünya arenasında və siz xarici ölkə səfər edin, adi bir ölkə daxılın, soruşun Azərbaycan, 80 milyonun hansı Azərbaycan kimi ihtiyac edilmiş, düzgün mü? Yəni, balaca bir xaricəcə ölkədir, bizim üçün Azərbaycandır, ən böyük dünyanın, ən qüdrətli nüfuzu və s. vətənimizdir. Amma, tutaq ki, Bangladeş, Venezuela, Argentina, Brazilya, onun sahibini üçün nə fərqi var Azərbaycan, Gürcistan, başa düşürsün mənim. Deməli, bizim ərazımız nədir dünya arenasında? Biz Azərbaycanı tanıtmalıyıq. Bütün ərazımdan coğrafiya ərazımdan soruşsam ki, Afrikada ölkələrə verilmişsak, sayıb dinləyir, mənim başa düşürüm. Niyə ki, o qədər çox ölkələr var? Elə fikirə gedəcək, deyəm. Tamam, ölkə, elə ölkə var, elə Türkiyəyə bölün. Amma indi təşəbbə edin, dünyanın bu vəhşi bir bazar günündə ölkə özünü təqdim etmək üçün, tanıtmaq üçün nələr edəcəksin? Mən silib çatları deməmişim. Yəni, ona görə bunlar hamısı vasitədir. Yəni, bax, ilk Avropa oyunları Azərbaycanda, yəni ilk dünya olimpiya oyunları idmançı mənələrimiz oturur burada. Harada təşkil olunur? İlk olimpiyada. Yunanistan. Amma bütün çatlas kuşböyüyə qədər dünya əhalisinin 7 milyardçı hamı yerdir ki, Yunanistan, düzdürmü? İndi təşəbbə edin, Azərbaycan düşkün tarixə. Niyə? Üç Avropa oyunları Azərbaycan. Bu getdi tarixə. Yəni ki, bunun arxa gələcək yolu yoxdur. Ona görə demək istəyirəm ki, o ağlı insanlar, qulağa düşünən insanlar başa düşür. Bizim canlı prezidentimiz nəyi, nəyi məsul, onu qəşəyə başlaşır. Və digər tərəfdən məsələ bir söz də deyim. Deməli, hesablamalar aparılır. 6000 idmançı gələcək bura və 6000 idmançının ailələri, qohumları, deməli, dostları, tanışları, azarkeşləri izləyəcək boyu. Prognoz verirlər 2 milyard insanı baxacaq boyu. 2 milyard insan baxacaqsa qoyulur. Adi məsələn, siz baxın, bizim 8-10 telekanalımız var. Telekanalın reytingi tamaşıçının sayına ölçülür. Niyə görə? Ona görə ki, telekanal pul qazanmalıdır. Düzdür mü? Əgər onun tamaşıçının sayı azdırsa, kim o telekanalda reklam yerləşdirir? Heç kim. Və ya reklam yerləşdirir. Mən istəyən şirkət elə bir telefona baxdıracaq ki, deyəcək, sənin neçə tamaşasın var? Deyəcək, 1 milyon. Dövbədə ofisi kanalı, deyəcək, sənin neçə tamaşasın var? Deyəcək, 10 milyon. Deyəcək, eyni pulu mən verim, biraz ondan sonra buna. 10 milyon baxsın, orada rekonstrukt onların işlərlə verilərsin. Heç uzağa niyə gedirik? Biz burada tədbir təşkil edəndə telefona düşünürüz, çox mübarişə edirik. Dövbə kanalı ödəyirik, amma fikirləşirdik ki, elə telekanal çağırlar ki, bu biraz sürünüşdürən çox baxan olsun, baxımlı olsun, hamı baxsın. Və demək istəyirəm, bu normal bir hadisədir. İndi baxın, o olimpiyadanın keçirilməsi də iqtisadçılar tərəfindən hesablanılır. Yəni, 2 milyard insan buna tamaşa edəcək, deməli, siz təşəbbə edin, hangi qədər investorlar, potensial investorlar əvvəl gələcək Azərbaycan üçün. Bilirsən, deməsə. Adi məsələn gəlib deyə bilərlər ki, stadionda yarış keçirilməsi, mənim də reklamım olsun orada. Bu pul hara gələcək? Azərbaycan iqtisadiyyatına. Deməli, Azərbaycana istər-istəməz turistlər gələcək. Bu, üzr istəyirəm, borç götürüb gəlməyəcək ki, bura. Bu, borç götürsə də belə, kredit götürsə də belə, bu pulu gəlib burada xərcləyəcək. Orta hesablama gələcək, ümumiyyətlə, hər gün məkanda 1000 dolar minimum götürülür, orta hesablama. Yəni, 1000 dolar cizminə gəlir, hər gün turist, hər gəlir. Yəni, 1000 dolar bu gələcək, bu qalacaq Azərbaycan iqtisadiyyatına,
canlanma baş verəcək mi, verəcək? Yəni ki, ona görə demək istəyirəm ki, o antitermiklar kim aparırsa özüdürlər, öz işidir. Amma bak, göz qabağında öz ki, bugündən Azərbaycan düzgün strategiya durur, siyasətin düzgün durur və bizim inkişafımız göz qabağındadır. Mən sözüm çoxdur, sənətlərimdə var. Demək, bir məsələni də vurdum. Eşkilərin vaxtı, eşkilərin vaxtı Azərbaycan Zakaqqar ölkələri sırasında iqtisadiyyatın 38% təşkil edildi. Yəni, 3 Zakaqqar ölkələri var Azərbaycanda. Onların 38% təşkil edildi. Bugünkü gündə Azərbaycan təkcə Zakaqqar yəni deyil, bütün Cənubi Qafqazın, yəni buna daxildir, Dağıstan, Çeçenistan, İnguşetiya, Asiyyidir və s. lafız bütün Cənubi Qafqazın 75% iqtisadiyyatı dəmək. Təsəvvür edin ki, o, bazı olmasaydı əgərləri. Bizə net sata-sata otursaydı, o, olardı mı? Əlbəttə olmazdı. Yəni, əsas aparıcı qüvvə, yenə deyirəm, bu iqtisadiyyat sənayedir. Ona görə də bugünkü gündə mən şəxsən fəxr edirəm ki, Azərbaycanın bu kimi şəxsiyyətləri olub, var, qalacaq da. Mən sizə təklif edirəm Heydər Əliyevin xatirəsini bir dəqiqəni sübutlar şansı yarıq mümkün. Ömrünün şəxsi ailə və cəmiyyət həyatında mövqeyini qiymətləndirilməsi
Bu yolda təhiyyətli adımlar atmaq deyil, o, ümumxal məhəbbətini qazanır, bəşəriyyətin qəlbində əbədiləşən bilməsi. Heydər Əliyevin şəxsi həyatı, uşaqlıq və gənclik illəri, ömrünün bütün dövrləri gərgin zəhmət keçir. Əlbəttə bu dövrlərin çətin anları yaşanılması idi, maniyyələr və diyətlə dərk edilməsi idi. Sonraki zamanların uğurları qazanılmazdır. Rəhbərin həyatında səhvlərin qeyri-adi, çoxlardan mümkünsüz görünən qəhrəmanlara xas olan hadisələr də xarakterdir. Sovetlər dövründə milli təhlükəsizlik orqanlarında işləmək nə qədər şərəfli olsa da, bir o qədər çətin və məsuliyyətli idi. Heydər Əliyev çox böyük təsirlərə, çətin işlərə məruz qalsa da, bu sistemdə şərəfli həyat yolu keçib öz fəaliyyəti çoxlarına xas olmayan xeyirxahlığı və vətənpərvərliyi ilə şəxsiyyətini xarifləşdirdi. O, öz ailəsinə həyat yoldaşı, unudulmaz zərifə sanma olan məhəbbəti, sevgisi, münasibəti ilə müqəddəs bir ailənin tarixini yaradır. Bu müdriklik, insan ailə həyatı üçün nəinki varından, dövlətindən, vəzifəsindən, hətta şanından belə keçməyə hazır olduğunu sübut edir. Heydər Əliyev öz xalqına, vətəninə sonsuz sədaqəti, məhəbbəti, uzaqgörənliyi, xeyirxahlığı, düşünülmüş və gərgin fəaliyyəti ilə Azərbaycanın 20-ci əsr ictimai, siyasi, iqtisadi, mədəni, mənəvi həyatında yeni bir tarix yaratmışdır. Əgər ulu önlərin əsrin 70-ci, 80-ci illərdə durub yaratdığı inkişaf etdirilən Azərbaycan olmasaydı, bu günümüzün mühüm nailiyyətlərindən danışmaq çətin olardı. Heydər Əliyevin 1969-cu ildə Azərbaycan rəhbər vəzifəsinə təyin olunması tarixi hadisəsi kimi qiymətləndirənlər öz qənaətimizdə haqlıdırlar. Çünki onun vəzifəyə gəldiyi az müddətdə respublikada köklü dəyişikliklər, belə desək, inqilab baş vermişdir. Sovetlər zamanında hər bir tapşırığın mərkəzləndirildiyi və idarə olunduğu bir vaxtda geridə qalan, çıxılmaz sosial-iqtisadi vəziyyətdə olan Azərbaycana belə inqilab etmək insanların özlüyündən ümidlərini ruh yüksəkliyinə ədəb edilməsi məqsəd olaraq birləşdirmək, gərgin, təsərrüfat, tikinti, abadlıq, quruculuq işlərini yönəltmək əsl qəhrəmanlıq, vətənə sədaqət nümunəsi, həm də bir tarixi. Bugün insanlar həmin tarixi vərəqlədikcə Heydər Əliyevin zəkasının, düşüncəsinin, mülkünün, böyüklüyünün bir zaman hiss edir. Ümumilli lider Respublikamız xalqımız üçün misilsiz xidmətlər göstərdiyinin şahidi olurlar. Bu xidmətləri həmbəsə sözlə qiymətləndirmək çətindir. Heydər Əliyev şəfaətli adımlar atmışdı, onlardan bir neçəsi Azərbaycan nümunə göstərdi, təkrar atmaq istəmirəm, amma onu demək istəyirəm ki, Heydər Əliyev ömrünün yeni bir qəhrəmanlıq tarixi idi. Vətənini və xalqını sonsuz məhəbbətlə sevən, andına, sədaqətinə sahib olan, qətiyyətli, inanlı, mülkiyi ilə milyonları öz ətrafında birləşdirməyi bacaran, hadisələri üzgün qiymətləndirən reallıqdan lazım nəticə çıxardan Heydər Əliyev kimi vətənpərvər insan siyasətçi yalnız bu tarixi yarada və yaza bilərdi. Heydər Əliyev fəaliyyətinin 1993-2003 illərində bu ömrün qızıl sərnaməsidir. Azərbaycan daimi müstəqil adlan demokratik ölkə kimi görmək istəyən dahi şəxsiyyətin öz məqsədlərini uğurla həyata keçirdiyi
illəri qurulmaq səhvətidir. Ümumili liqin həmin illərdə Azərbaycanı yalnız parçalamaqdan, dövlət çevrilişlərindən, öz başmalıqlardan xilas etməli, həm də xalqımıza yeni, firavan, ildən ilə gözəlləşən bir həyat, müstəqil Azərbaycanı bəxş etdi. Heydər Əliyevin Azərbaycan xalqının qarşısında ən böyük tarixi xidmətlərindən biri də onun varisliyinin prinsipini, mahiyyəti və əhəmiyyəti çox üzgün qiymətləndirilmişdir və reallığına əsaslandırılmışdır. Ulu Öndər, mən ona özüm qədər inanıram və gələcəyinə böyük ümidlər bəsləyərəm. Söyləyərkən, ilk növbədə xalqın ölkənin gələcək tarihini ölməz ideyalarını, məqsəd və arzularını həyata keçməsinin vacibliyini nəzərdə tutur və bu yolda İlham Əliyev şəxsiyyətinə inamını ifadə edirdi. Sevindir ki, hansı ki bu inam cənab İlham Əliyev fəaliyyətində özünü doğrultdu və Azərbaycanın sosial-iqtisadi, mədəni inkişafında beynəlxalq aləmində qazanan uğurlara, uğurda özünü göstərməklə onu öndərin mümkünlüyünü bir daha əyani subut etdi. Heydər Əliyev dünyada sülhün və əmənamalılığın tərsarıydı. Ölkəmizdə başlayan hadisələr, 20 yanlar, Xocalı faciəsi, Dağlıq Qarabağ problemi, əsir toplamlarımızın ağır acısı, 1 milyondan artıq qaçqın və məcburi köçkün tarihi Heydər Əliyevin ömrünə müsibətli günlər, illər bəxş etsə də, dinçliyini, rahatlığını əlindən alsa da, o müharibələrin qan atmasının təsarı deyildi. Ev yıxmağı, qan tökməyi, torpaqlar işgal etməyi, zülmü və işlərə xas olan əməl kimi dəyərləndirirdi. Bu dahi şəxsiyyət nəinki Azərbaycan torpağında, dünyanın heç bir ölkəsində müharibələrin, münaqişələrin alınmasının, insanların bəlalara, fəlakətlərə duçar olmasının dəmirdi. O torpaqlarımızın azdan düşünəndə azad olunçasına əmin idi və bu yolda öz səylərini bir anda olsun əsirgənirdi. Bu sözlər Azərbaycanın dövlətçilik tərəfinə yeni və unudulmaq bir sərcə yalan ölməz rəhbərin Heydər Əliyevin nəsillərə ən müqəddəs tövsiyyəsi kimi səslənir. Tarix zaman sınaqlarda, olaylarda yazılır. Zaman dəyişdikcə də tarix əbədidir. Bu dünyada yeni bir tarix yaradan dahi insan Heydər Əliyev də əbədidir, ölməzdir. Nə qədər bəşəriyyət var, Azərbaycan, Azərbaycançılıq var, müdrik insanları qiymətləndirənlər var. Heydər Əliyev yaşayır və yaşayacaqdır. Diqqətinizə görə çox sağ olun. Bu çıxışlardan sonra bir müəllimlərlə mən bugünkü tədbirdə çox təbəbbürəm və bu gözəl çıxışların arxasında öz ürəyinə gələn bir şiir qatı demək istəyirəm. Azərbaycan səslənir, sənin adın gələndə. Bir millət əzizlənir, sənin adın gələndə. Bir ehtiram səslənir, sənin adın gələndə. Bu vətənə, bu halda olmuşsan sər baba, bütün Türk dünyasının atası Heydər baba. Yazı tarihlere aksanmadı.
öz dünyasını. Özü yok olsa da əməli qaldı. Fikri, düşüncəsi iş görür hələ. Əmək qarşısında. Kurduğu davullar tiksiyi evler, kurduğu davullar tiksiyi evler. Bir açıp gelmeyi beyler dediler. Gizlesin durmanan bizim şehre, taşlar nur satan göper dediler. Metrolar, köprüler onun zahmeti, uzanan ellere onun eşliği. Yakın şehirlere, uzak ellere, bu uzun yollara şöhretli gelir. Heydar'ın elleri bereketlidir. Artır günü günden şöhretimizde. Bugün bu şiriyi aktarsan eğer, temiz zeydan sütü taparsan bizde. Değişti prizin öz dünyasını, mermer abidesi bahçe bağladır. Heydar'ın idrakçı ebedi yaşar. Hele ölecek ki babandadır. Thank you.
gözüm, közüm yaman darxı. Gözlərim hər yanda axtarır səni. Xəyalım dolanır göylərə qalxıb, göylərin qapında axtarır səni. Bu bir ayrılıqdır son görünməz. Sirli dünyamızdır yol bilinməz. Onu gedən bir də geriyə dönməz. Tanrı dərgahında axtarır səni. Xalqına çıxartdın, xalqını çıxartdın al günə demək. Bəşərin qazmağa qoymadı fələk. Dövlətə, xalqına ilhamdır gərək. Onun timsalında axtarır səni. Çox açım, çalışım, ta sənə yetməm. Sənsiz bu həyatda mən bir yetməm. Kəsim ki, bir daha ürəkdən güləm. Kəsəm bu halına axtarır səni. Bilirəm ki, günlərimiz bu günü bitmişliyir. Hər dövrdə bir şəxsiyə tarifə verilmişliyir. Bir ölkəni tat etmək bir insanın işidir. Allah sənə öz nurundan yaratmış şeylər baba. Gəlişində yol açıqdı, mərdi yanış bal tökülər. Gelişində anlayırdı, yerdə insan göydə mələk. Hələ yalan olacaqların istiliyi varsa demək. Allah səni öz doğrundan yaratmış şeylər baba. Heyler dedim, suçlu gələm, cənnət mekan oldu sinəm. Heyler dedim, suçlu bulut, güldü güneş doldu sinəm. Heyler adlı zirvelere, fakta giden yoldu sinəm. Allah səni öz doğrundan yaratmış şeylər baba. Bu torpalı, bu milleti canından da çok sevirdi. Ayağını basan yerde, taş üstünde gül bitirdi. Özü geçir, öz salgına, özü kime oğul verdi. Allah seni öz nurundan yaratmış şeyler baba. Yer kokulun sil boktası, zevksiz, sonsuz göylerdedir. Kıyır duran üstümüzde, ruhun sonsuz göylerdedir. Göyden geldin, göğe döndün, yerin sonsuz göylerdedir. Allah seni öz nurundan yaratmış şeyler baba. Thank you.
sənlərimsən. Yurdum, yuvam, məskənimsən. Ana, doğma vətənimsən. Aylarmı çönüb yanda Azərbaycan. Çok sağ olun. Çok sağ olun.